Salam mənim əzizlərim, İman mətbəxinə xoş gəlmişsiniz və bugün mən nə hazırlayacağım? Mən bugün sizin üçün sadə kətə hazırlayacağım. Qeyd eləmək istərdim ki, mən 3 növ kətə hazırlayıram. Birini hazırladım, təqdim elədim, YouTube kanalımdadır, Qarabağ kətəsi. Biri sadə kətədir, tez başa gələn kətədir və digər kətəm olacaq İləvan kətəsi. Deməli, mən bugün qərara gəldim ki, sadə kətəni hazırlama prosesini təqdim eləyim. İnşallah ki, o bir kətənin də hazırlama prosesini görəcəksiniz. Kətənin hazırlaması üçün bizə nə lazım olacaq? Un, xama, 25% yağlılığı olan, 3 yumurta, vanil, çay sodası, yəni mən kətənin xəmirində kabartma istifadə eləmirəm, çay sodasını. Ne üçün də görəcəksiniz? Bu da mənim içli üçün götürdüyüm ərzaqlar. Un, şəkər, yağ. 4 stəkan unu əlavə eləyirəm qabımın içinə. Amma reseptdə yazılacaq 4-5 stəkan. Niyə? Mən bilmirəm, işlətdiyim un bərkdir, yoxsa ki, nazikdir. 4 stəkan un. 1 paçka vanil. Mən bunu yaxşıca qarışdırdım. Və mən yağı sürtkəcdən keçirdənə qədər xamanın içinə əlavə eləyirəm sodanı, bir çay qaşığı və mən bunu yaxşıca qarışdırıram. Mən bunu ona görə eləyirəm ki, sodanı, xama sodanı söndürəcək. Və mən soyuq yağı keçirdirəm körpədən onun içinə. Və bu cürlə una batıra-batıra yağı mən körqadan keçirdim. Və mən bunları belə yaxşıca qarışdırıram. Bu körkadan ki yağ keçirin, əvvəllər yağı biz unla döyəcdirdik. Deyirdilər ki, döymə xəmir. Eyni effektdir. Yəni, eynidir. Yaxşı ki, bunu fikirləşiblər körkadan. Körkadan yağı keçirdəndə hamısı eyni ölçüdə olur. Onun üçün də, yəni ki, bu, hətta bu kətə döymə xəmirdən də sayıla bilər. Reseptdə yazılacaq 4-5 stəkan un, baxın görün, 5-ci stəkan un mənim yanımdadır. Mən unun keyfiyyətini bilmirəm, yəni bərkliliyi. Onun üçün də bunu saxlamışam yanımda. Ola bilsin ki, bu 1 stəkan un lazım olmasın. Umacımın içində bu cürlə dəlik açdım və mən bura indi bir-bir qalan ərzaqları əlavə edəcəm. Əlavə eləyirəm yumurtaları və mən yumurtaları başqa qaba sındıra-sındıra əlavə edirəm bura, ağlı, sarılı. Mən bunu onun üçün eləyirəm ki, mən yoxluyuram ki, yumurta xarabdır, xarab deyil, bir də yumurtanın qabığı getməsin xəmirin içinə. Yəni, əslinə qalanda, bax, bu cür olmalıdır, yumurta qırağda sındırılıb, əlavə olmalıdır xəmirin içinə. Və bizə bura lazım olacaq yumurtanın sarısı, deməli, üstünə və bir yumurtanın ağı gəldi xəmirə. Yumurtanın sarısı kətələrin üstünə. Və sındırılan yumurtalarla xamanı mən
belə bu cürlə qarışdırım və yavaş-yavaş başlayım xəmiri yoğurmağa. Bir yağdan başqa qalan ərzaqları hamısını axşamla deməli hazır eləyin ki, ərzaqlarınız eyni temperaturda olsun, otaq temperaturunda. Və mən başlayıram xəmiri əlimlə yoğurmağa. Və mən vurğuladığım kimi, mənim xəmirimdə ehtiyac var unun, amma bir stakan yox. Mən indi bura yarım stakan bax, un əlavə eləyəcəm. Ona görə ki, bu çox yumuşaqdır xəmir. Və mən bunu əlavə eləyirəm. İndi artıq yox. Onun üçün də siz kətə hazırlayanda unu özünüz ayarlayın. Baxın, görün, xəmir çox yumuşaqdır. Bu belə olmamalıdır. Tam xəmirimiz hazırdır. Yəni belə deyək də, belə bir deyim var. Qulaq məməsi kimi. Baxın, görün. Bax, bu cür nə? Bax, bir xəmir olmalıdır. Nə əlinizə yapışan, nə də bərk. Ki, indi hələ bu xəmir 3 saat soyuducuya gedəcək və qaldıqca biraz da yumuşalacaq. Alınan xəmiri mən tərəzidə çəkirəm. Və bölürəm 4 kündəyə. Ümumi xəmiri tərəzidə çəkdim. 4 yerə böldüm və mənim kündələrim indi gedəcək soyuducuya 3 saatlıq. Kündələr soyuducuda və bir dənə sarı var idi məndə. Mən bura bir çay qaşığı bitki yağı əlavə eləyirəm. Mən bunu hazır eləyim ki, bilirsiniz ki, sarı qalanda qabıq bağlayır. Və məndə bu olmasın deyə mən yağı əlavə elədim. İndi bunun ağzını mən bağlayacağım və zamaskamız hazır. Və keçirəm içliyin hazırlamasına. Stakan yarım şəkər. Bir paçka vanil. 100 qram kərəyağı. Və mən bunu bir az əlimlə belə yumuşaldım. İçliyə çox şəkər əlavə eləməyin. Əks halda kətələr sobada bişən zaman həmin şəkər əriyib töküləcək listin üstünə. Yəni o məqamı yadınızda saxlayın. Əlavə eləyirəm 1 stakan un və başlayıram unmacı hazırlamağa. İçliyi hazırdır və mən içliyi tərəzi yolu ilə də 4 hissəyə böləcəm. Alınan içliyi tərəzi köməklə 4 hissəyə böldüm. Mən bunu nə üçün eləyirəm? Baxın, görün, kündəni də tərəzidə çəkdim. Eyni 4 kündəyə böldüm içliyi də. Və alınan kətələr
Hazırda hamısı eyni olacak. Artık 3 saatim keçib və mən kündələri gətirirəm. İşimizi davam edəyik. Xəmir biraz da yumuşalıb qəşəydi. Və mən başlayıram kündəni yaymağa. Və fikir verdiyiniz kimi mən kündəni yumru açmıram. Dörd bucaq formasında. Onda kətələr hamısı eyni olur və çıxarlar az olur. Yaydım, dörd bucaq forması verdim. Yuxanın qalınlığı 1 mm-dir. Hazırlanan içliyi tökürəm. Yayılan kündənin üstünə və fikir verin, mən axıra qədər içliyi yaymıram. Mənə bir yumurtanın ağı lazımdır. Ne üçün? Mən deməli, bu yuxanın qırağına vuracağım ki, qəşək yapışqanlıq yaransın. Və yavaşca mən belə vururam. Hazır bükülmüş ruleti. Mən qəşəcə yumurta çəkirəm. Bunu mən niyə belə eləyirəm ki, kətələri kəsəndə kətələr əyilməsin. Çox gözəl üsuldur. Sizə bir məsləhət də verə bilərəm. İçli tökülməmiş. Yumurtanın ağı ilə, bax bu ucuna, bax bu qədər çəkirsiniz, qorxusu yoxdur. Məsəl üçün, bax, axırıncı kündədir, məndə, bax, yumurtanın ağı da qalıbdır. Yəni, yumurtanın ağlığı qəşək kleliliyi yaradır. İçliyi qoyduq yuxan üstünə və malakeşlə bunu bu cürünə presleyin. Nə üçün mən sizə indi yenə onu izah eləyəcəm. Baxın, görün. Malakeşlə ona görə biz presləyirik ki, bu rulonu bükəndə içli tərpənməsin. Rulonu büktüm, malakeşlə belə düzəliş elədim. Yumurtanın ağını görürsünüz ki, yumurta ağı kleyliyir, yaxşıca kleyliyir yaradır və vurguladığım kimi yaxşıca bunun üstünə üzünə yumurtanın sarısı və duru yağ, bitki yağı yanı axırıncı rulonumu fərqli kəsirəm. Artıq kətələr hazırdır. Kətələr gedir bişməyə. Sobanı açıram.
İçindeki isti biraz çıxsın. Ve mən ketəni pişirəcəm taxrava rejimində aşağıda 160 dərəcə. Sobanın dərəcəsi sobadan asılıdır. Konveksiya rejimi. Adətən kətərlər sobadan çıxanda bu formada olurlar. Baxın görün. Və mən onları necə düzəldirəm. Və kətə sobadan çıxanda bu təbii bir şeydir ki, bunun bax belə bir forması olur. Yəni bax bu cürnə. Heç bir şey yox. Bax bu cürnə. Düzəliş verirsiniz şpatillə ya düz olan bir lopatka ilə. Və biz nə edirik? Bax bu cür nə? Qəşəcəni bunu yüngülcə salırıq yerinə. Baxın görün. Çox qəşə düppədüz. Mənim əzizlərim, kətəm hazırdır. Baxın görün bunun gözəlliyinə. Bu kətənin özəlliyi. Sadə hazırlanması, baha olmayan, pratik, tez sobada bişən 15-20 dəqiqə və ən əsası nədir? Gözəl, yumuşaq və ləzzətli. Baxın görün, Azərbaycan milli mətbəxində növbəti şirniyyat hazırladım. Siz bunun gözəlliyinə baxın. Rənginə baxın. Ətri, dadı. Buyurun. Elmira Qadirovanın YouTube kanalına daxil olun. Hazırlayın. Ailə üzvlərinizi sevindirin. Və sizlərə nuş olsun.